Değerli izleyiciler, bir mühüm, kaçırmalı olmadığınız bilgini sizinle paylaşmak istəyirəm. Bilirsiniz mi ki, her gün başı vaxtıyla saat 19'da Rahim Hacıyev Azadlık Gazeti YouTube kanalında çok maraqlı çıxışlar edir. Rahim Bey bu çıxışlarla mafya rejimini dəqiq ve tutarlı bilgilerle, yorumlarla ifşa edir. Bu programlara mütləq baxın, paylaşın. Mən indi həmin programlardan cəmi ikisini sizə təqdim edəcəm. Baxın, değerlendirin ve her gün başı vaxtıyla saat 19'da Azadlık Gazeti YouTube kanalında bu programları mütləq ve mütləq dinleyin, izleyin. Salam, hörmətli tamaşaçılar, izleyiciler. Mən Rahim Hacıyev. Sizinle yeniden görüşürəm ve sizin için elə hamımız üçün çox maraqlı bəzi məlumatları çatdıracağam və fikirlərimi bölüşəcəyəm. Bu başdan artıq dərəcədə xahiş edirəm ki, verilişi bəyənəsiz, paylaşasız ki, bizim fikirlərimiz daha çox adama çatsın. Ənənəvi olaraq, sadəcə olaraq son günlər olduqca büyük ajiyataj var, çok demeli büyük şekilde dikkati cəlb eləyən mesele Azerbaycan, Ermenistan, Rusya, Qərblə bağlı meselelerdi. Azerbaycan hakimiyyəti Rusya ile birlikte olduqca büyük canfəşanlıq edir. Bu meselelerle bağlı Rusya çok bir mənalı şekilde çalışır ki, bir mənalı şəkildə bildirir ki, Qafqazda proseslər Rusiyanın nəzarət altında olmalıdır. Sülh prosesi deyilən proses, sülh müqaviləsinin imzalanmasına aparılan işlər Rusiyanın deməli patronajlığı altında olmalıdır, egidası altında olmalıdır. Qərbə qarşı çox sərt ittihamlar irəli sürülür. Rusiya onsuz da Qərblə deməli çox ciddi karşı durma vəziyyətindədir. Ona görə Qərb nə desə də əlbəttə ki Rusiya onu qəbul etmək fikri də yoxdur. Azərbaycan hakimiyyəti necə deyirlər qoşulub Rusiyaya. Çünki Azərbaycan hakimiyyəti üçün Rusiya həyata əhəmiyyət kəsb edən bir faktordur. Bunlar hakimiyyətdə Rusiyanın hesabına, elə Rusiyanın köməyi ilə gəliblər, Rusiyanın köməyi ilə də qalıblar. Və əlbəttə ki bu çox pis haldır ki Azərbaycan hakimiyyəti açıq şəkildə imperialist niyyətləri ortaya qoyan, başqalarının maraq mənafelərini tanımaq belə istəməyən və Azərbaycanın gələcəkdə, yaxın gələcəkdə mədəni dünyanın bir hissəsi olmaq, yəni Azərbaycan xalqının o istəyinə qarşıdır Rusiya təbii ki. Rusiya region nəzarətində saxlamaq istəyir. Rusiya istəmir ki, bu region deməli başqa dünyanın başqa hissələrlə yaxşı münasibətdə olsun başqa ölkələr ilə. Rusiya ənənəvi olaraq bu orta əsrlərdə formalaşmış o imperiya təfəkkürünə uyğun siyasət davam etdirir və Azərbaycan hakimiyyəti də İlham Əliyev rejimi üçün də Rusiya hakimiyyəti həyata əhəmiyyət kəsb edən bir faktordur. Çünki eyni düşüncə tərzinin sahibi olan adamlardır. Həm orada quldur rejimdir, həm Azərbaycanda quldur rejimdir. Ona görə də bunlar üçün başlıca məsələ budur ki, birlikdə baş başa verək ki, imkan verməyə bu regiona deməli, demokratiyanın gəlməsinə imkan verməyək. İndi dünən çox maraqlı hadisələr baş verib. Deməli, Rusiya Xarici İşlər Nazirinin mavini Pavel Knyazyev Bakıya gəlib. Dünən mən sizə dedim bunu. Və deməli, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşü və Ceyhun Bayramov deməli, Azərbaycan hakimiyyətinin mövqeyini açıq şəkildə ortaya qoyub ki, biz kənardan regiona müdaxilənin əleyhinəyik. Yəni Rusiyanın deməli daha açıq şəkildə bu fikri İlham Əliyevin köməkçisi bu Hikmət Acıyev bildirib ki, biz Rusiyanın liderliyi ilə bu prosesi aparmaqda sülh prosesi, Rusiya və sülh təsəvvür edirsiniz. Ukraynanı dağıdan bir ölkə sən demə Qafqazda sülh yaradırmış. Qafqazda bütün bu qarşı durmaların, bütün qanlı hadisələrin arxasında Rusiya dururdu. Məhz Rusiya
Ermənistan'a, bize düşmən münasibətdə olan Ermənistan Azərbaycan torpaqlarını peşkəş etdi. Ermənilərə hər cür şərait yaratdı Azərbaycan torpaqlarını işğal eləməyə. İndi isə vəziyyət başqa cürdür. Sadəcə olaraq Ermənistan deməli qərblə yaxınlaşmaq istəyir, hətta Qarabağdan da imtina elədilər. Baxmayaraq ki uzun müddət ərzində Ermənilər də Qarabağ iddia edib, amma əl çəkdilər. Bu deməli əl çəkiblər və hətta iş o həddə çatıb ki Paşinyan bir neçə gün əvvəl bəyanat verdi ki, biz Ermənistan ərazisindən Azərbaycanın və Türkiyənin istifadəsinə hər cür şərait yaratmağa hazırdır. Bu, əslində, xeyli mənada Avropa modelinin tətbiqidir. Yəni, istəyirsiniz buradan neft kəməri keçirin, istəyirsiniz buradan qaz kəməri keçirin, kabillər keçsin, nə bilim, yollar demək, hamısın. Yəni, Paşinyan açıq-açar bildirdi ki, Ermənistan Azərbaycanla Türkiyə arasında körpü ola bilər. Çox gözəl. Sülhdən vacib nə var ki, nəyə görə bizim adamların, bizim vətəndaşlarımızın qanı tökülmədi, özə indi artıq çox gözəl vəziyyət yaranıb sülh üçün. Amma qərbin regiona yaxınlaşması, demokratiyanın regiona yaxınlaşması Azərbaycan hakimiyyətini Rusiya ilə birləşib, Rusiya ilə birlikdə deməli bu istiqamətdə görülən işlərə mani olmağa sövq edib, yəni onlar çox açıq şəkildə çalışırlar buna mani olmağa və Azərbaycan-Rusiya münasibətləri son dərəcə intensivləşib. Şəxsən mən olduqca narahat eləyir, ona görə narahat eləyir ki, Azərbaycanın ən böyük müttəfiqi Türkiyədir. Türkiyə qardaş dövlətdir və Türkiyə Azərbaycan üçün hər şey eləyib indiyə kimi. İndi birdən əsrlər boyu bizə böyük problemlər yaşatmış Rusiya ilə Azərbaycan hakimiyyəti bu qədər yaxınlaşıb. Təsəvvür edirsiniz, o qədər münasibətlər sıxlaşıb ki, necə ola bilər ki, nə üçün, nəyə görə Rusiya Xarici İşlər Nazirinin bir mavini Bakıda olduğu vaxtda, Azərbaycan Xarici İşlər Nazirinin mavini nə iş var Moskvada, İlnur Məmmədov Moskvada nə gəzir, nə üçündür, bu nəyə görədir, bunlar nələr planlaşdırırlar, bunların hansı qara niyyətləri var ki, bu qədər intensiv şəkildə bunlar bu məsələləri müzakirə eləyirlər. Başlıca məsələ, yenə də və yenə də deyirəm, regiona demokratiyanın gəlməsinə imkan vermək. İş o həddə çatıb ki, Azərbaycan hakimiyyəti, bu demokratiya məsələ özünə o qədər böyük təhlükə hesab eləməyə başlayıb ki, Türkiyəni atıb yapışıb Rusiyadan. Siz baxın, mətbuatda gedən materiallara siz fikir verin, görün Azərbaycan-Rusiya münasibətləri indi hansı səviyyədədir. Necə böyük bir, deməli, burada hərəkətlik var, necə belə intensiv dialog var, münasibətlər var. Çox böyük cəhdlər var Rusiya ilə birlikdə regiona demokratiyanın gəlməsini qarşısına almağa. Türkiyə ilə münasibətlər minimum həddəyin. Xüsusun son bir həftədə Türkiyəyə heç bir diqqət yoxdur. Hökumət mətbuatında, hökumət dairələrində, digər tərəfdən də Türkiyə ilə heç bir dialog yoxdur. Son deməli bir həftədə faktı ki, Azərbaycan-Türkiyə münasibətlərində ciddi bir şey olmuyor. Təsəvvür edirsiniz, bu nə deməkdir? Bu necə ola bilər axı? Türkiyə bizim qardaşımız və Türkiyə bizim üçün hər şeyi etmiş bir dövlətdir. İndi necə ola bilər ki, bunlar Rusiya ilə bu qədər yaxın olurlar və açıq-aşkar görünür ki, Türkiyə artıq ikinci plandadır. Deməli, Türkiyə, Avropa, Türkiyə, ABŞ münasibətləri intensivləşdiyi üçün, bunların da Rusiya ilə münasibətləri. Sanki bu, Rusiya ilə bir intensivləşməyə, Türkiyəyə deməli, diqqətin hədsiz dərəcədə, azalmasıyla sanki bunlar azaltmaqla sanki bunlar göstərmək istəyirlər ki, yox, biz Rusiya ilə olacaq. Çünki Azərbaycanda antidemokratik hakimiyyət var, eyni ilə deməli Rusiyada kimi. Son dərəcə antidemokratik hakimiyyətdir, insan hüquq azadlıqlarını qəbul etməyən hakimiyyətdir, faşistcəsinin insan hüquq azadlıqlarına münasibət göstərən hakimiyyətdir. Ona görə də bunlar deməli, bundan sonra da rejimi saxlamaq üçün deməli, bu Rusiya ilə münasibətləri bu qədər intensivləşdirilir. Açıq-açıq göstərirlər ki, Rusiya ilə birlikdə biz davam eləyəcəyik bu siyasətə. Yəni, başca məqsəd odur ki, bu regiona demokratiya gəlməsin. Son günlər yenə də Ermənistan-Rusiya münasibətlərində gərginləşmə var. Yenə də Rusiya, daha doğrusu Ermənistan Rusiyanı qəzəbləndirəcək hərəkətlər eləyir. Dünən MDB-nin toplantısıydı. MDB İqtisadi Şurasının toplantısıydı. Azərbaycanın orada o başnazirin mavini var. Yaqub Eyyubovdu, nədir? O təmsil eləyirdi. Amma Ermənistan həmin tədbirə əvvəllər, baxmayaraq ki, başnaziri göndərirdi Ermənistan o tədbirə.
Bu dəfə səfirlə kifayətlənib. Ermənistan yavaş yavaş gerçəkdən Rusiyadan uzaqlaşır. Rusiyanın patronajlığı ilə yaradılmış təşkilatlar da deməli ya fəaliyyətini dondurur ya da deməli Ermənistan çox aşağı ranglı adamlarla iştirak etməklə göstərmək istəyir ki, artıq bu tədbirlər Ermənistan üçün əhəmiyyət kəsb etmir. Və o məlumatda sizə çatdırım ki, Ermənistan Rusiyanın bu ödəniş sistemi olan MİR-ə xidməti dayandırdı. Yəni, faktı ki, hər gün Ermənistan Rusiyaya qarşı hansısa addımlar atır. Ermənistan çox açıq və bir mənalı şəkildə deməli Rusiyadan uzaqlaşma kursu götürüb. Hansı ölkədə demokratiya başlayır, inkişaf eləmək ölkə Rusiyanın uzaqlaşma? Necə ola bilər axı? Normal demokratik hansı ölkə Rusiyanın münasibətdə ola bilər? Rusiya demokratiyanın düşmənidir. Rusiyadakı rejim antidemokratik rejimdir. Ona görə hansı ölkədə demokratiya qalib gəlir, hansı ölkə demokratikləşir, o ölkə Rusiyadan uzaqlaşır. Çünki bu orta əsrlər dövlətidir. Orta əsrlər dövlətlərinə xas o vəhşicəsinə imperialist siyasət aparan bir ölkədir. Bu ölkə ilə əlbəttə ki, normal heç bir ölkə, normal heç bir rejim, heç bir insani rejim yaxşı münasibətdə ola bilməz. Ermənilər də uzaqlaşır. Regionun iki ölkəsi demokratiya yoldur, Gürcüstan, Ermənistan. Amma regionda, deməli, Rusiya ilə yanaşı, Cənubi Qafqazın bir ölkəsi Azərbaycan, çox sərt, avtoritar, faşist üsullarla hərəkət edən bir rejim var. Onlar da Rusiya ilə bundan sonra da birlikdə olub, regiona demokratiyanın gəlməsinin qarşısını almaq istiqamətində çalışırlar və heç bir şübhə yoxdur. İlham Əliyev rejimi, bu rejim qaldıqca, bu ölkənin inkişafına ümid etməyinə dəyməz. Belə adamlarla inkişaf, mağara təfəkkürlü adamların ölkəni cəngəlliyə çevirdiyi bir şəraitdə necə ümid eləmək olar ki, bu ölkə inkişaf? Azərbaycan çürüyür. Azərbaycan maddi cəhətdən çürüyür. Azərbaycan mənəvi cəhətdən çürüyür. Günü-gündən Azərbaycan dünyanın ən geridə qalmış ölkələrinin sırasına qoşulur. Azərbaycanda aparılan bu siyasət, bu antixalq siyasəti, yəni bu korrupsiyanın ölkənin həyatında müstəsna amilə çevrilməsi, siyasi iqtisadi monopoliyalar ölkəni məhvə aparır təbii ki. Dünən indi bir məlumat yayıldı ki, Bolqarıstanın prezidenti İlham Əliyevə zəng eləyib, deyib ki, bəs mən Azərbaycana gəlməlidim, gələ bilməyəcəm. İlham Əliyev istirahətdədir, uzun müddətli istirahətdədir, hökumət mətbuat izləyəndə görünür ki, istirahətdədir. Adətən ölkədə olanda gündə neçə məlumat yayılır. Bulqaristanın prezidenti nəyə görə deməli, belə vəziyyətə düşür? Bulqaristan dünyada son dövrlər ən çox seçki keçirilən ölkələrdən birinə çıxır. Vaxtı ilə Sovet deməli, sosialist rejim olub orada, o Todor Jevkov rəhbər olub orada, totalitar bir rejimidir. Amma sonra bu Sovet İttifaqı dağılandan sonra o da demokratikləşdi, normal ölkəyə çevrildi. Son ildə İsrail və Bulqaristan bunlar son illərdə ən çox parlament seçkiləri keçirilən ölkələrdir. Normal ölkələrdə belədir. Yəni demokratiya olan ölkələrdə, demokratiyanın mövcud olduğu ölkələrdə bunlar adi haldır. Yəni siyasi böhranlar adi haldır. O Azərbaycan kimi, deməli, geridə qalmış, cəngəllik qaydalarını idarə olan ölkələrdə də qəbristanlıq sükutu. Çünki hamısı oyuncaqdır. O parlament məhkəməsi, o birisi, bu birisi, hamısı oyuncaqdır. Ona görə də əlbəttə ki, orada nə böhran olacaq. Orada bir nəfərin, bir iki nəfərin iradəsi ilə məsələlər həll olunur. Amma Bulqaristanda vəziyyət başqa cürdür. Bulqaristanın prezidentinin başı çox möhkəm qarışıqdır. Çünki orada yenidən siyasi böhrandır. Hökumət formalaşdıra bilmədilər. İndi bunlar təxminən iyun ayında yenidən seçkilərə getməlidirlər. Hələ hökumət formalaşdırmaq prosesi gedirdi. Amma hökuməti formalaşdıra bilmədilər yenidən. Təsəvvür edirsiniz, adi bir haldır onlar üçün. Yəni demokratiya üçün adi bir haldır. Problemlər adam kimi, insan kimi, sivil deməli qaydalar üzrə və demokratik prinsiplər əsasında, çərçivəsində həll olunur. Problem həll olunur. Məsələn, İsraildə bir neçə il bundan əvvəl növbəti parlament seçkisinə görə oldu ki, büdcəni razılaşdıra bilmədilər. Təsəvvür edirsiniz. Büdcəni razılaşdıra bilmədilər. Amma Azərbaycanda hər şey İlham Əliyev həll olunur. İlham Əliyev imzasını qoydu, bitdi. Kimin ixtiyarı var orada büdcə ilə bağlı başqa söhbət eləməyə? İsrail dilinə yadıma düşdü.
İsrail'in meşhur Haaretz gazeti yazmıştı. O 2015. yılda Azerbaycan'da bu Avrupa o, sahta o menas oyunlar geçirilende. Demeli İlham Əliyev yadınızlarda necə büyük pullar orada. Deməli, Avropada bir iki fırıldaqçıyla birləşmişdilər, o bir yarış düzəltdilər, onu Azərbaycanda keçirdilər, çox böyük pullar da yedilər, mənimsədilər. Həmin vaxt dünyanın mətbuatının Azərbaycana diqqəti böyüydü, bu neydi bunun adı? Hə, üzr istəyirəm, Haaretz qəzeti də Azərbaycandakı vəziyyəti. Orada bir ifadə var idi, çox dəqiq yadında qalıb ki, Azərbaycanda da büdcə var bizdəki kimi. Orada da güya, amma deyir, orada nominal, formal xarakter daşıyır o büdcə. Çünki hakim rejimin maraqlarına xidmət edir biz. Yəni onlar nə qədər istəsələr o qədər də xərclənəcək. Təsəvvür edirsiniz İsrailin, hətta İsrailin qəzeti Azərbaycanda necə deməli eybəcər bir idarə sisteminin olması haqqında yazmış. İsraildə büdcə ilə bağlı, yəni normal demokrat ölkələrdə olur. Büdcə ilə bağlı razılaşma olmayanda görsən, yoxsa hansısa çox mühüm bir məsələ olur, o məsələ razılaşma onda deyirlər gedək seçkiyə. Fəlsəfəsi bunun odur ki, gedək görə xalq kimə mandat verəcək. Amma Azərbaycanda xalqın adı var da, Azərbaycanda mandatı bir nəfər verir, İlham Əliyev verir mandatı. Ona görə parlamentdə oturanların da onların ağzı nədir, onlar başqa cür mövqeyi ortaya qoysunlar. Bolqaristan da belə bir demokratik ölkədir və tez-tez parlament seçilər keçilir. İndi İlham Əliyev üçün gülməlidir, əlbəttə gülməlidir ki, buna baxıq, bu iki kişidir, deyir, həmən gələ bilmirəm, bizdə böhrandır, nə böhran, nə filan, məclisi sən təşkil edirsən. Bugün məsələn məlumat məhkəmə hüquq şurası. Hamısı saxta fake orqanlardır. Fiksiyadır bunların hamısı. Nə məhkəmə əsl məsəkədir. Orada heç bir qayda yox, qanun. Yəni ilk növbədə siyasi məsələlərlə bağlı heç bir qanun, nə konstitusiya işləyir, nə qanun işləyir. Hakimə yuxarıdan deyirlər filan keçə filan qədər iş verməlisən. O müxalifətçidir. Yeri gəlmişən deməli Ələsgər Məmmədli Nevdustalığına bıraxılması və Azərbaycanın ən görkəmli hüquqçularından, Azərbaycanın birinci, ən görkəmli deməli bu mətbuat üzrə eksperti Ələsgər Məmmədli həbsdədir, saxta iddiamlarla həbs olunub və ev dostalığına buraxılmasına bağlı vəsadətlə təmin olunmuyor. Daha bir pis xəbər də ondan ibarətdir ki, Şamo Rəhimov var, Şamo jurnalist, ona qarşı çox pis münasibət göstəriblər. Sağlamlığında ciddi problemlər olan adam hətta intihara cəhd edir. Görün Azərbaycan həbsxanalarında nə qədər faşistcəsinə münasibət göstərilir, insanlara nə qədər pis davranlar, insanlara nə qədər hörmətsizlik eləyirlər, çox alçaqcasına, çox əxlaqsızcasına insanlarla, vəhşicəsinə insanlarla davranırlar. Ona görə də hətta deməli o adam intihara cəhd edib, təsəvvür edirsinizmi? Çox təəssüflər olsun ki, başqa bizim həbsdə olanlarla bağlı, Elnur Həsənlə bağlı deməli məhkəmə oldu, o da saxta məhkəmədə cəhpəçi, o da başqa günə keçirtdilər. Hafiz Babalı məşhur deməli bizim araşdırmacı Hafiz Babalı ilə bağlı da deməli bir məlumat var. Təsəvvür eləyirsiniz, indi güya ki ombudsmanın üstü mövcuddur ölkədə, ombudsmanın üstü. Onlar gidiblər, onların nümayəndələri görüşüblər Hafiz Baba. Hafiz Babalı saxta ittihamlarla həbs olunub. Hafiz Babalının həbsinin başlıca səbəbi onun korrupsiyayı araşdırmalarıdır. Azərbaycanda bu mövcud olan vəhşi korrupsiyanın araşdırılması ilə məşğul olub. Ona görə həbsxanada da Hafiz Babalı. Təsəvvür eləyirsiniz, bu Ombudsman İnstitutunun təşkilatının nümayəndələri gediblər, görüşüblər Hafiz Babalı ilə. Hafiz Babalıya vəd veriblər ki, Hafiz bəy dekabr ayında həbs olunanda vəhşiliyə baxın siz, adamın güneyinə götürüblər, verməyiblər. Deyiblər ki, biz sənə kömək eləyərik deməli, biz danışarıq, güneyinəyini verərlər. Bax, bu ombudsman, bu oyuncaq bir struktur olduğu, bax, belə hallarda özünü göstərir. Tamamilə saxta iddiamlar üzrə adam həbsdə yatır. Bunlar indi orada göstərmək üçün ki, hesabat verirlər də, güya. Bütün bunlar iğrənc tamaşa xarakterli bir şeydir də. İndi bunlar güya böyük bir iş görüblər, Hafiz Babalıya söz veriblər ki, biz sənin deməli o güneyinəyinin qaytarılmasında sənə kömək eləyərik. Deməyiblər, sən saxta iddiam nəfs olunmasan kömək eləyərik. Onlar nə ixtiyarlar kimdir ki, deməli, hansısa bir qərarı versinlər. Çox təəssüf ki, Azərbaycan dünyada ən çox siyasi məhbus olan ölkələrdəndir və ən çox jurnalist həbsdə olan ölkələrdən biridir. Hörmətli tamaşaçılar, izləyicilər, mənim gümanımca maraqlı söhbətlər eləyirik və çox yaxşı olar ki,
bəyənəsiz, paylaşasız ki, bizim fikirlərimiz daha çox adama çatsın, daha çox adamın bunlardan xəbəri olsun. Bu informasiya çox mühüm bir şeydir. İnformasiya çox vacib bir şeydir. Azərbaycan hakimiyyəti bu repressiyaları aparır ona görə ki, adamların xəbəri olmasın, məlumat olmasın. İfadə azadlığına İlham Əliyev rejiminin düşmən münasibətinin səbəbi budur. Çünki oğru rejim var Azərbaycanda. Bu Azərbaycandakı o kleptokrat, o quldur rejimi hesab edir ki, insanların heçində xəbəri olmamalıdır. Oğru istəməz ki, onun oğruluğundan cəmaatdan xəbəri olsun. Bu korrupsiya, Azərbaycandakı bu korrupsiya görün necə dəhşətli nəticələr doğurur ki, bizim gənc qızlarımız, jurnalist qızlarımız dünyanın indi çox az ölkəsində deməli, bu qədər jurnalist, üstəlik jurnalist xanım həbsdədir. Azərbaycan dünyanın cəngəllik adlana biləcək az saylı ölkələrindən biridir artıq. Mən o gün sizə dedim, Senegalda Afrikanın deməli qərbində olan ölkədə demokratik seçkilər keçirildi. Təsəvvür edirsiniz. Hətta Senegalda, amma Azərbaycanda nə qədər adam həbsdədir. Özdə bunların içində bizim jurnalist qızlarımız da həbsdədir. Kollegalarımız həbsdədir. Çox təəssüflər olsun ki, Azərbaycan 20-ci əsrin, bax, indiki dövründə bu qədər, deməli, amansız vəhşi rejimin idarəçiliyindədir. Mən bir-iki məlumat da sizə çatdıracaqam, sonra çox maraqlı bir söhbətə keçəcəyim. Çox maraqlı. Deməli, biri ondan ibarətdir ki, bu taksi məsələsi ilə bağlıdır. Dünən mən bir şəkil gördüm. Yadımdan çıxdı, profilini paylaşacaqdım. Arxadağ, bu Qurbanqulu Berdi Məhəmməd, bu uzun müddət Türkmənistanın prezidenti, indi də oğlun yerinə qoyub özü idarə edir Türkmənistanı, təbii ki. Deməli, bugün profilimlə onu paylaşacağım. Taksilər ağ rəngdə və belə izahat veriblər ki, neçə ilə əvvəl bu qərar olub, ağ rəngdə olmalıdır. Belə izahat veriblər ki, deməli, arxadağ hesab edir ki, onu arxadağ deyirlər. Arxadağ hesab edir ki, ağ rəng xoşbəxtlik gətirir. Təsəvvür edirsiniz. Vəssalam. Arxadağ dedi, qutardı. Biz də ona doğru gedirik də. Bunların keyfi hissədindən taksinin rəngi belə olsun, taksinin rəngi olsun. Vəssalam. Heç bir müzakirə yox, cəmiyyətdən soruşmaq yox. Bu məsələ ilə bağlı bir fakt deyim. Bugünə rast gəldim. Uber Azərbaycan bu şirkətinin təsisçisi kimdir? Onun təsisçisi İlham Əliyevin deməli idarəsində, prezident aparatında deməli işlər idarəsinin müdiri var, Ramin Quluzadə, əvvəl nazir idi. Ramin Quluzadənin qaynıdır. Azərbaycanda kleptokratik rejimin olması budur. Yəni, bunlar istəyir ki, hər şey bunların əlində olsun. Heç kimin əlində, heç bir bazar elementləri yoxdur. Yəni, çox zəif bazar elementləri var. Ölkənin inkişafı üçün gerçək azad bazar münasibətləri olmalıdır. Bunlar onu ağıllarına belə gətirmirlər. Bir də başqa bir mühüm məsələ, onu o barədə də bir nəfər narahatçılığını bildirib ki, müşahidə kamerasının quraşdırılması nə deməkdir? Bu faktı ki, adamın şəxsi məlumatların yayılmasıdır da. Sən taksidə gedirsən, səni çəkirlər, sən üz Azərbaycan şəraitində kim qarantiya verə bilər ki, onlardan adama qarşı istifadə olunmayacaq, kimlər götürüb onu yaymayacaq, təsəvvür edirsiniz. Yəni, çox açıq şəkildə hörmətsizlik də bu insanlara, onların hüquqlarına hörmətsizlikdir. Mən deməli bir məsələyə də toxunum, bu çox mühüm əhəmiyyət kəsb edir. Yadınızda da bir ara Azərbaycan hakimiyyəti bu İrana qarşı çox sərt mövqədən çıxış eləyirdi. Bunların deməli mətbuat orqanları gecə az qala da parçalamışdılar İranı. Çox sərt bir kampaniya aparılırdı İrana qarşı. Amma sonra o kampaniya birdən dayandı. Birdən dayandı. Və Rusiyanın bu məsələdə çox ciddi rol oldu, mən bunu qətiyyən şübhə eləmirəm. Ki, Rusiyanın bir planı var da, dəfələrlə gəliblər, Rusiya çox yüksək rütbəli adamları göndərir o məsələ ilə bağlı, o başnazirin mavini var, Averçuk, başqaları. Deməli, Rusiya ki, qərbə yolu bağlanıb Avropaya, cənuba çıxış lazımdır, geniş miqyaslı çıxış lazımdır. Rusiya istəyir ki, Azərbaycandan, İrandan keçən yol vasitəsilə gedib, deməli, çıxsın Hind okyanına. Və bu baxımdan, deməli, Rusiya, Azərbaycan həm də möhkəm yapışıb. Azərbaycan hakimiyyəti zaten onlarla birlikdədir. Yəni, Azərbaycan hakimiyyəti nə deyir ki? Deməli, Azərbaycan hakimiyyəti vəhşi imperialist Rusiyanın yanındadır. Yəni, mədəni dünyanın yanında deyil.
Bunun için de çok büyük işler görülmeli de, tabii ki onlar genişlendirilmeli, yeni xətlər çekilmeli vs. Birden Rusya başladı bu meseleden danışmağa ki, bu yol, hatta dediler ki, bizim için bu yol çok büyük əhəmiyyət kəsb eləyir, bu cənub yolu, bizim için 21-ci əsrin yoldur. Xırf bunların deməli, kəsildi söhbəti, İran meselesi bitti. Sanki İranla hiçbir problem yoktu. İndi bugün bir məlumata rast geldim. Bir nəfər çıxış eləyib, deputatlardan biri deyib ki, bəs Cənubi Azərbaycandan gəlib burada dərs keçən tələbələr var. Onlara güzəştlər olsun təhsil haqqı məsələlərində. Deməli, olar mı ki, onlar deməli, təhsil haqqından bağlı güzəştlər olsun və yaxud azad edilsinlər. Təsəvvür eləyirsiniz, görün Azərbaycanda necə Azərbaycan xalqının maraqlarını ümumiyyətlə tanımayan bir rejim var ki, bizim soydaşlarımız gəlir Azərbaycanda təhsil alır, pul ödəməli. Hətta o deputat dedi ki, onların bəzi pulu ödəyə bilmədikləri nə qədər indiyə qədər tələbə, indiyə kimi tələbətdə çıxıb gedib. Təsəvvür eləyirsiniz, bax budur, milli maraqları tanımayan, qəbul etməyən hakimiyyətin mövcudluğu budur. Bu adamlar üçün bir hakimiyyət, bunlar hakimiyyət maniyaklarıdır. Bunlar hakimiyyət maniyaklarıdır. Bunları hakimiyyətin maraqlarından başqa heç nə maraqlandırmır, heç nə bunlardan narahatçılıq doğurmur. Təsəvvür eləyirsiniz Azərbaycan Respublikası vətəndaşı, Avropadan tutmuş Amerikaya qədər gedib təhsil alırlar. Pul ödəmirlər. Məsələn, Almaniyada 2014-cü ildən bəri xarici ölkələr tələbələrdə gəlib pulsuz təhsil ala bilərlər. Avropada mən nə qədər Azərbaycan müxtəlif ölkələr görüb, gəlib Azərbaycanlılar Avropada təhsil alırlar. Təsəvvür eləyirsiniz. İndi yemək puludur, qalmaq puludur. Amma sən təhsillə görə pul ödəmirsən. Və yaxud da bir nəfər çox cüzi bir məbləğ demişdi. Dedi, nə bilim, 200 dollar idi, 300 dollar idi. Təsəvvür eləyirsiniz. Vəssalam. Yüksək təhsil verilən yerdə hətta Azərbaycan vətəndaşları gəlib təhsil ala bilir. Azərbaycanda təhsil yoxdur, amma böyük məbləğdə adamlardan pul tələb eləyirlər. Quldur rejimdə də bunların məqsədi təhsil deyil, elm deyil, bunların məqsədi odur ki, daha çox pul qopardaq. Və əlbəttə təhsil müəssisələri də yaltaq yetişdirməlidir, simasız yetişdirməlidir, təhsil müəssisələrindən çıxan adamlar, müti adamlar olmalıdır, rejimə xidmət eləmirlər. Əssalam. Azərbaycan vətəndaşları gəlib Avropada təhsil alırlar. Almaniyasında, Fransasında, nə bilim, başqa ölkələrində, İtaliyasında, nə qədər Amerikasının, Böyük Britaniyada nə qədər Azərbaycanlılar təhsil alırlar pul da ödəmədən. Amma Azərbaycanda Cənubi Azərbaycanlılara güzəşt, Cənubi Azərbaycan soydaşlarımıza güzəşt edilmir. Bax, milli maraqları tanımayan, millətə yox, öz maraqlarına xidmət edən adamlar hakimiyyətdə olanda elə belə də olmalıdır. Başqa cür ola bilməz. Quldur rejim o rejimin deməli üzvlərinə, təmsilçilərinə xidmət üçündür. Başqa heç kim üçün deyil. Çox təəssüflər olsun ki. İndi mən çox mühüm bir məlumatı sizinlə bölüşmək istəyirəm. Bu məlumatı bölüşməzdən əvvəl artıq dərəcədə xahiş edirəm. Verilişi bəyənəsiniz və paylaşasınız. Söhbət nədən gedir? Mən bugün bir məlumata rast gəldim. Əziz və hörmətli bizim tamaşaçılar və izləyicilər. Deməli, bu əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyi var, da bilirsiniz. Bu, Sahil Babayev, məşhur Sahil Babayev, İlham Əliyevin ən yaxşı qadrlarındandır. Çünki çox amansız bir adamdır. Nə zülümlər eləyib onun idarəsi bizim təkcə deməli qazilərimizə qarşı, savaş qəhrəmanlarına qarşı, savaşda iştirak eləmiş adamlara qarşı, başlarına nə oyunlar açıblar. Ki, necə eləyə kəsək bunların pullarını. Bir dəfə Sahil Babaya dedi ki, biz dedi 500 milyona qənaət edin. Nə qədər adamı birdən götürüb deməli, müavinətlərdən məhrum elədilər. Və bu proses bütün il boyu adamlar şikayət edir.
Adamların başına müncür oynatırlar ki, onlara pul verilməsin. Ki daha çox pul bunların sərəncamında qalsın, daha çox pul qarət eləyə bilsinlər, mənimsəyə bilsinlər. Və təsadüfü deyil, onu da deyim ki, 2023-cü ildə Azərbaycandan xaricə 3 milyard 177 milyon dollarlıq investisiya qoyulub. Heç bir məlumat əldə eləmək mümkün deyil. Kimlər qoyub bu investisiyanı? Hara qoyublar? Bu ölkənin vətəndaşları bilməməlidir. Bu ölkədən 3 milyard 177 milyon. Bu, rəsmi bunların özünün yaydığı məlumatdır. Qeyr-rəsmi Allah bilir nə qədərdir. Ən azı söhbət 3 tam hökumət saytlarında gedən məlumatdır. 3 milyard 177 milyon pul çıxarılıb ölkədən başqa ölkələrə, deməli, başqa ölkələrə yatırılıb. 100 manat uşaq pulu tapılmır ha. Amma görürsüz, deməli, uzaq başı 2 milyard ildə pul lazım olardı uşaq pulu üçün. Amma 3 milyard 2 milyard faktı ki, 3 milyard 177 milyon xarici pul çıxarılıb, xarici ölkələrə deməli qoyulub. Baxmayaraq ki, ölkədə investisiya qoyuluşuna olduqca böyük ehtiyac var. Ölkə inkişafın çox aşağı səviyyəsindədir. Hədsiz dərəcə aşağı səviyyəsindədir. Bax, ona görə də bu problemlər ortaya çıxır. Ölkə əhalisinin xeylisi yığışıb Bakıya. Regionların inkişafı yoxdur. 70 milyarddan artıq pulu orada mənimsədilər. Regionları inkişaf elətdirmək adına. Mədəni dünyada ölkənin hər yeri inkişaf edir. Yəni, fərqi yoxdur da bu şəhərdir, bu nə bilim, böyük şəhərdir, balaca şəhərdir. Azad bazar münasibətləri şəraitdə mümkün. Yəni, adamlara mani olmursan, problem yaratmırsan, tələb, təkliflə, məsələlər həll olunur da. Amma burada Azərbaycanda mümkün deyil. Ax, gidib hansı rayonda iş görmək üçün icra başına nə qədər rüşvət verməlisən də? Vəhşi rüşvətxorlar, korrupsiyonerlər oturublar ax, hər yerdə. Bax, problem ondadır ki, bu korrupsiya bu ölkəni dağıdır. Nəticədə ölkənin paytaxtı megapolisə çevirir, nə bilim, ən böyük şəhərə çevirilir, əhalisinin xeylisi ora yığılır, sonra da deyirlər ki, bəs burada çoxlu, deməli, taksi var, necə eləyək, burada nə bilim, ictimai nəqliyyatla bağlı problem var, həll olunmur. Bu problemlər həll oluna bilər, sadəcə olaraq. Bax, Sovetin vaxtında ictimai nəqliyyat problemi həll olunmurdu. Amma Sovet İttifaqı dağıldı, nə başladı? Özəlləşmə başladı, udumlar girişdilər bu işlərə, bir müddətdən sonra xeyli mənada o problemlər həll olundu. Yenə də indi deməli, müxtəlif deməli, strukturlar yaradıblar, onların vasitəsilə problemlər həlləmək və başqalarının da bazara girməsinə, maksimum çalışlar, imkan verməsinə, elə bir eybəcər idarəçiliyin doğurduğu vəziyyətdir ki, ölkə əhalisinin çox qaçıb gəlib Bakı, Bakıda biabırçı vəziyyətdə, ictimai nəqliyyat, digər tərəfdən axı lazım infrastruktur olmalıdır. Bu az gözlər, bu görməmişlər addım başı bu binaları tikiblər, imkan vermirlər, yollar, küçələr genişlənsin. Yəni, bunlar həll olunan problemlərdir. Amma normal insan kimi çalışmaqla, normal plan, proqram əsasında bu işlər görülməlidir. Bunlar şəhəri bərbad eləyəndən sonra dedilər ki, biz şəhərin, dedi, deyirlər ki, baş planın təsdiqləyirik, təsəbbülüsük. Bu absurd bir şeydir. Şəhəri bərbad eləyəndən sonra onun baş planı nə əhəmiyyəti var? Nəysə, indi mən qayıdıram Sahil Babayev məsələsinə, ümumilli nifrət obyektinə. Əslində o heç kimdir, İlham Əliyevin buyruq quludur, başqa bir şey deyil ki. Deməli, bu Sahil Babayevin idarəsinin adı belədir, bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Onun tabiliyində bir idarə var, indi mən çalışacağım onun adını deyim, adını çaşıb biləsəm, üzr istəyirəm. Deməli, bağışlayın, deməli, bir kağız tapıb oradan oxuyaram, çalışaram. Deməli, bunların bir idarəsi var. İdarə Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyi, deyə bildim. Deməli, bu agentlik, aydın məsələdir ki, mən araşdırdım, yəni kiçik bir araşdırma bəlli oldu ki, Sahil Babayevin nəzarətindədir. Demək, bunlar il boyu müxtəlif işlər görürlər. Satın almalar deyilən bir anlayış var da, güya iş görülürsə satın alma olma, tender.
Azərbaycan da o idarəçilik yoga deyi bəcərdi ki, onun o tender siyasəti də son dərəcə iyi bəcər və son dərəcə iyrəncdir. Orada heç kimin heç bir şansı yox. Yuxarıdan göstəriş verilir filan kəs. Məsələn, tenderdə bir tək olmaq olmaz. Yəni tək bir təşri. İkinci, məsələn, bəllidir hansı təşkilat qalib eləcək, amma güyədə indi formal tələbə uyğun hərəkət edirlər ki, birinə də deyirlər, sən də şirkətin orada iştirak eləsin ki, bu güya qanuna uyğun oldu. İndi maraqlı bir fakt çıxıb üzə. Əziz və hörmətli tamaşaçılar və izləyicilər, yenə xahiş edirəm, bu maraqlı söhbəti sizə deməli çatdırmazdan əvvəl xahiş edirəm, bəyənəsiz, verilişi paylaşasız. Keçirim, deməli, Ziyafət İsa oğlu Fərzəliyev adında bir nəfər var. Ziyafət İsa oğlu Fərzəliyev. Bu, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində olan o dövlət tibbi, sosial ekspertiza və reabilitasiya agentliyinin tenderlərini götürür bu Ziyafət İsa oğlu Fərzəliyev. Bu bir nəfərdir. Yazıb orada, deməli, məlumat da qoyulub, vöyni nədir? Harda görmüşsünüz, harda işitmişsiniz ki, bir nəfər adama 5 milyon 700 milli tender veririz. 5 milyon 700 milli tender verilməlidir çox yekə bir müəssisəyə, çox böyük bir müəssisəyədə. Deməli, 22-ci ilin dekabrında buna 5 milyon 700 minlik tender verilib. Udub. Belə yazılır, tenderi udub. Amma bizdə udmaq həm qalib gəlmək mənası, amma başqa bir məna vardır, udmaq. Necədir? Hop beləyi udmaq. Bax, bu hop beləyi udmaqdır. Və bilavasitə bunun arxasında Sahil Babayevin özü dayanır. Çünki o agentlik Sahil Babayevin nəzarətindədir. Mən sizə bir faktı deyim. İndi həbsdə olan Bəxtiyar Hacıyev bir cinayətin üstünü açmışdı. Sahil Babayev mavinlərindən birinin bir qohumunun adına müəssisə, Bəxtiyar Hacıyev sübut eləmişdi onu. Müəssisə yaradıblar, milyonlarla pul orada yeyilib. Bax, təsəvvür edirsiniz, necə ola bilər? Bir nəfərə, bir dəfəyə 5,7 milyon necə vermək olar? Başqa bir halda bu Ziyafət İsa oğlu Fərzəliyevə bu il üçün 3 milyondan artıq deməli tender verilir. Bax, beləcə vəhşicəsinə talan olunur. Pullar, vəsaitlər, dövlət, nə bilim, ictimai vəsaitlər, maliyyə vəsaitləri. Mən qətiyyə şübhələm ki, o adam heç bir iş görmür. Mən axtarış verdim, heç neçə ildir bir neçə saytda gördüm ki, məlumatlar gedib, sual qoyulur, Ziyafət İsa oğlu Fərzəliyev kimdir? Heç kimdə o sualın cavabını vermir. Ən azı mən də bir xeyl axtardım, tapa bilmədim. İndi, əziz və hörmətli tamaşaçılar, sizdən xahiş eləyirəm. Gəlin hamımız birlikdə axtaraq görə bu kimdir? Bir nəfər deyə bu, bir nəfərə 5 milyonluq, 3 milyonluq dendiri necə vermək olar? Əziz və hörmətli tamaşaçılar, izləyicilər, bugün martın 31-idir. Martın 31-i bizim üçün, xalqımız üçün faciəvi günlərdən biridir. Çox ağır günlərdən biridir. 1918-ci ilin martın 31-də Ruslar və ermənilər müxtəlif ad altında birləşərək Bakıda dəhşətli qırğınlar törətdilər. Və bu hadisə ilə bağlı mən təbii ki, o vaxt əlak olanlara, ümumiyyətlə düşmən gülləsinə tuş gələnlərə, düşmənlərin xalqımıza qarşı törətdiyi cinayətlər zamanı əlak olanların hamısına
Allah'tan rəhmət diləyirəm. Ruhlarına böyük saygımız olduğunu diqqətə çatdırmaq istəyirəm. Amma bu məsələ ilə bağlı bir faktı, bir məsələni qeyd etməyə bilmərəm. Onların rəhbəri Şaumyan olmuşdu, Stepan Şaumyan olmuşdu. Heydər Əliyevin birinci hakimiyyəti dövründə həmin o Stepan Şaumyana Bakıda heykəl qoyuldu. Səhv eləmirəmsə 1978-ci ildə. Moskvanın o 26 Bakı komissarına münasibəti heç vaxt xüsusi olmuyor. Moskva üçün 26 Bakı komissarları heç vaxt böyük əhəmiyyət kəsb eləyən məsələ olmuyor. Üstəlik 70-ci illərdə deməli bu o məsələlərə diqqət yox dərəcəsində idi Moskvada. Moskvada nə işlə məşğul idilər? Yəni Moskva Sovet dövlətinin rəhbərliyi olan şəhər idi, ölkə Moskvadan idarə olunurdu. Və onlar üçün o vaxtı başlıca məsələ deməli bu Brejnevin təbliği idi. Hər yerdə Brejnev deməli hətta Leninlə də çox təbliğ olunurdu. Lenin də müəyyən qədər unudulmuşdu. Gecə gündüz ancaq Brejnevdən danışırdılar. Azərbaycanın rəhbəri Heydər Əliyev idi. Heydər Əliyev dəhşətli dərəcədə karyerist bir adam kimi maksimum çalışırdı ki, o partiyanın şuarlarına uyğun zahiri də olsa effekt yarada bilsin ki, özünün bu kariyera ilə bağlı məqsədlərinə çata bilsin. Təsəvvür edirsiniz, Azərbaycan xalqına qarşı soyqırım törədilməsində birinci dərəcəli rol oynamış şəxsə Bakıda heykəl qoyuldu. Mən tam məsuliyyətlə deyirəm ki, tam məsuliyyətlə bildirirəm ki, Moskvanın o adamlarla bağlı heç bir xüsusi planı filan yox idi. Təkrar edirəm, Leninin özünə belə diqqət çox deyildi. Hər yerdə Brejnev, hər yerdə. Brejnev idi, onun gecə gündüz onun təbliğatı ilə məşğuldular. O vaxt var idi, Heydər Əliyev deyirdi ki, özə ucaq səslə deyirdi. Мы выражаем огромную, глубокую благодарность лично дорогому Леониду Ильичу. Бүтін гүзіле қышқырырды. Хсуси демәлі сәйлер көстерірді. Брежневле бағлы. Өбірден демәлі Бакыда Шаумяна икел қойын. Yəqin ki, bu da tarixin ironiyasıdır ki, 20 il sonra, 1998-ci ildə Heydər Əliyev sərəncam imzaladı. Bu, 31 martla bağlı. Yer gəlmişkən, 31 martla bağlı qərar çoxdan verilmişdi. Demokratik cümhuriyyət vaxtı o məsələlər araşdırılmışdı. Bütün faktlar ortaya qoyulmuşdu ki, onlar necə Azərbaycanları qırıblar, o daşnaqlar, o bolşeviklər. Və 31 martı onlar soyqırım günü kimi tarixə salmışdılar. Və 20 il sonra Heydər Əliyev, yəni Şaumyana, Stepan Şaumyana Heydər Əliyev 78-ci ildə heykəl qoydurdu. Sonra da 20 il sonra sənəd imzaladı ki, 31 mart soyqırım kimi, günü kimi qeyd edilsin. Bax, tarixdə belə çox dəhşətli hadisələr olub, var. İndi mən... Çox mühüm məsələlərin müzakirəsinə keçməkdən əvvəl, çox mühüm məsələlərlə bağlı məlumatlar verməzdən əvvəl sizdən yayımı bəyənmək və paylaşmağı xahiş edirəm. Hörmətli tamaşaçılar və izləyicilər, son günlər haqqında danışdığımız məsələlərlə bağlı olduqca qorxulu bir vəziyyət yaranır. Deməli, biz deyirdik ki, Azərbaycan hakimiyyəti Rusiya ilə birlikdə böyük bir ajiyataj qoparıblar ki, aprelin 5-də ermənilərlə Amerikalılar, nə bilim, bu Avropalılar arasında, yəni Ermənistan rəhbərliyi, Avropa Birliyinin rəhbərliyi və ABŞ-ın deməli dövlət katibi onlar bir araya gələcəklər, tədbir keçirəcəklər, sənəd imzalanacaq və böyük bir ajiyataj qopub ki, sanki elə bir sənəd imzalanacaq ki, nəticədə bu region dağılacaq. Yəni belə fikir formalaşdırırlar və biz deyir ki, bu, mən o gündə dedim ki, hansısa qara niyyətlər var ortada.
Çünki axı Brüssel və Washington Azərbaycanla Ermənistan arasında sülh üçün çox böyük səylər göstəriblər. Amma nəticə olmayıb, çünki Azərbaycan hakimiyyəti Rusiya ilə birləşib istəməyiblər nəticə olsun. Yəni, necə ola bilər ki, Brüssel və Washington çox ciddi səylər göstərirlər sülh olması üçün və Ermənistanı məhz onlar çəkindiriblər. Onlar ermənilərə bildiriblər ki, Qarabağ məsələsini atın kənara. İndiki sərhədlər daxilində biz sizinlə münasibəti quracağıq, indiki sərhədlər nəzərə alınmaqla. Qarabağ Azərbaycanındır. Bunu hətta Macron da çıxışlarının birində demişdi ki, biz nə vaxt Qarabağ Azərbaycan arası hesab etməmişik. BMT səviyyəsində tanınıb da Qarabağ Azərbaycanındır. Yəni, Qərb Paşinyanı razı sala bilib, yəni bu hamıya bəlli olan bir məsələdir. Ki, Qarabağ məsələsi, ona görə Qarabağ məsələsi bitib hamı üçün. İndi arada bir ki, haradasa deyirlər ki, ermənilərin ora qayıtması, hamı da bilir ki, bu məsələ bitib. Yəni, heç bir ciddi tələb yox, heç bir sanksiya hədəsi yox Azərbaycana. Azərbaycan hakimiyyəti sonuncu dəfə nə ilə bağlı hədələnib? Ermənistana qarşı hərbi əməliyyat aparsa, Dağlıq Qarabağla bağlı Azərbaycana qarşı heç bir əməliyyat, heç bir sərt tədbir olmayıb və gözlənilmir. Amma Azərbaycan hakimiyyəti, məhz bax bu regiona demokratiyanın gəlməsindən qorxaraq, təşvişə düşərək hədsiz Rusiya ilə birlikdə çox pis bir deməli kurs aparır. Hər gün Qərbin ünvanına çox sərt ittihamlar səslənir. Yeri gəlmişəm, bugün bunların deputatlarında biri nədir, Qərbin ünvanına çox deməli, olduqca sərt ittihamlar səsləndirib, hər şeydə ittiham edir Qərbi. Deməli, vaxtilə bizim torpaqları əlimizdən alıb ermənilərə verən Rusiyanın ünvanına heç bir ittiham yoxdur. Bütün bu dəhşətləri. Biz birinci müharibədə 30 min, ikinci savaşda 3 minin artıq şəhid vermişik. Bütün bunların hamısı Rusiyanın apardığı siyasətin nəticəsində olub. Ermənilər hansı güclə Azərbaycanla belə danışa bilərdi? Ermənilər hansı güclə Azərbaycan torpaqlarını tuta bilərdi, işğal elə? Ərazimiz ərazilərindən böyük, əhalimiz 3 dəfə onların əhalisindən çox. İqtisadi potensialımız dəfələrlə artıq. Bilavasitə Rusiyanın köməklə onlar torpaqlarımızı işğal etdilər. Və sonra onlar qərbə doğru gedəndə Rusiya əlini çəkdi ermənilərin üstündən. Cəzalandırmaq üçün. Yəni Rusiya bu regionda həmişə qan töküb. Məhz qan tökmək yolu ilə, konfliktlər yaratmaq yolu ilə Rusiya regionu nəzarətdə saxlamaq istəyir. Amma qərb nə istəyir? Qərb deyir ki, sülh müqaviləsi imzalansın, barışıq olsun, bitsin bu məsələ. Türkiyə də bunu istəyir. Təxminən bir ay əvvəl Erdoğan dedi ki, biz çatışma istəmirik, biz qarşı durma istəmirik. Türkiyədə münasibətlərin normallaşmasını istəyir. Bu yaxınlarda ənənəvi Antalya forumu, diplomatiya forumu, ermənilərin də xarici işlər naziri oradaydı, dəvət olunmuşdu. Ermənistan, Türkiyə hökumətli nümayəndələrin görüşdü. Lap bu yaxınlarda nə dedi? Paşinyan dedi ki, son dərəcə maraqlı bir açıqlama verdi. Bundan sizin xəbəriniz var. Mən təkrar edirəm ki, Paşinyan dedi ki, Ermənistan öz ərazisini Azərbaycanın və Türkiyənin sərəncamına verməyə hazırdır. Neft kəməri keçirin, qaz kəməri keçirin, kabellər buradan keçsin, yollar buradan keçsin. Və bu yaxınlarda həmin ilə Paşinyan demişdi ki, Azərbaycanın tələb etdiyi kəndlər var, kəndlər Azərbaycana qaytarılmalı, çünki onlar Azərbaycanındır. Bunlar bax, bu kəndlərin məsələsində də növbəti bir oyun oynamaq istədilər indiyə qədər. Deməli, deputatların biri qabağa verdilər, o da yuxarıların göstərisi dedi ki, biz hərbi əməliyyat keçirib azad eləyə bilərik və bəlli oldu ki, o Paşinyanın o ifadəsi ki, olub Azərbaycan müharibə eləyə bilər bu kəndlərə görə. Bəlli oldu ki, doğrudan da bunların belə fikri var. Yəni, bəhanə axtarırlar. Uzun müddətdir, bax, bu danışıqlar gedir, sülh danışıqları gedir. Mühüm bir, hər iki tərəf arasında bu zaman Almata vaxtilə deklarasiyası olub ki, Sovet İttifaqı dağılan zaman kimin nə qədər ərazisi var idi, həmin ərazidə qalır. O vaxtı, məsələn, deməli, hətta Rusiya özü razılaşdı, ona görə Rusiya özü Qazaxıstana qarşı ərazi iddiası əli sürmədi. O vaxtı 1991-ci ildə indi arada bir imperialistlər Qazaxıstana sataşır o məsələ ilə bağlı. Amma o vaxtı razılaşdılar ki,
Yani Ermənistan 29 min, Azərbaycan 86 min 6. Bu məsələ var, razılaşıblar. Başqa danışıqlar zamanı razılaşma olub ki, sülh müqaviləsi pozula bilməz əvvəlki qərarlar əsas götürülməklə. Yəni çox mühüm bir məsələdir. Amma Azərbaycan hakimiyyəti xüsusən 5 aprel məsələsinə bağlı Rusiya ilə çox açıq şəkildə eyni mövqeydən çıxış edir. Təsəvvür edirsiniz, mən sizə o məlumatı verdim. Təbii ki, o məlumat mətbuatda var idi. Rusiya Xarici İşlər Nazirinin mavini Pavel Knyazov Azərbaycana gəlir. Ceyhun Bayramovla görüşür və Ceyhun Bayramov həmin o görüşdə deyir ki, kənar qüvvələr regiona müdaxilə eləmək istəyir. Kənar qüvvələr kimdir ki? Kənar qüvvələr qərbdir, sadəcə olaraq Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin olmasını istəyirlər. Və son vaxtlar Türkiyə kənara atılır. Azərbaycan hakimiyyətinin heç bir diyaloğu yoxdur Türkiyə ilə, ancaq Rusiya ilə. Və həmin günü Rusiya Xarici İşlər Nazirinin mavini Bakıda olduğu gün Azərbaycan Xarici İşlər Nazirinin mavini Elnur Məmmədov Moskvaya gedir. Mən son dərəcə təəccübləndim. Və dünən bəlli oldu nəm. Ən azı ümumi şəkildə verilən məlumatdan görüldü. Qaluzinlə görüşü burada Rusiya Xarici İşlər Nazirinin mavini. Rusiya Xarici İşlər Nazirinin mavini Bakıda olduğu vaxtı Azərbaycan Xarici İşlər Nazirinin mavini gedir deməli Moskvaya. Rusiya Xarici İşlər Nazirinin mavini Qaluzinlə görüşür və bəlli olur ki, görüş zamanı müzakirə olunan başlıca məsələ Azərbaycanla Rusiya arasında regionun deməli regional problemlər, onların həlli ilə bağlı vahid platformada çıxış eləmək. Təsəvvür edirsiniz? Açıq-aşkar yəni göstərirlər ki, biz birlikdə hərəkət edirik və edəcəyik. Azərbaycan hakimiyyəti açıq-aşkar hiss olunur ki, ciddi şəkildə narazıdır Türkiyə hakimiyyətinin. Nəyə? Türkiyə deməli, Türkiyə ilə Qərb arasında axır vaxtlar çox ciddi yaxınlaşma var. Xüsusən Türkiyə ilə ABŞ arasında deməli, çox ciddi intensiv əlaqələr var. Türkiyə ilə ABŞ arasında əlaqələrin intensivləşdiyi vaxtda Azərbaycan hakimiyyəti ilə Rusiya arasında əlaqələr hədsiz dərəcədə intensivləşib və hər iki tərəf yapışıb bu 5 aprel məsələsində. Və təsadüfi deyil ki, çox bir güclü bir informasiya hücumu olub və dünən bəzi videolar nümayiş elətdirilib, güya ki, ermənilər maşınla tankları harası aparırlar. Bir neçə tankdır və bunu bilə qələmə verirlər ki, deməli, Ermənistan ordusunun Azərbaycanla şərti sərhədi yaxınlığında canlı qüvvənin hərbi texnikanın müşahidəsi, deməli, toplanması müşahidə olunur. Ermənistan hansı güclə müharibə apara bilər? Ən məntiqsiz fikir onu demək, iddia eləmək ki, Ermənistan müharibə elə bilər. Hansı güclə Ermənistan müharibə apara bilər? Və Qərb Ermənistanı bu cür addımlardan çəkindirmək üçün çox böyük səylər göstərib. Paşinyan özü də, bax o kəndlər məsələsində açıq-aşkar bildirdi ki, biz müharibədən, yeni müharibənin olmaması üçün o kəndləri qaytarmalıyıq, onlar bizim deyil, bizim olmayan heç nəyə deməli biz iddia etməyəcəyik. Yəni, bax o təklif var idi ki, Azərbaycanla Türkiyə arasında körpü olsun Ermənistan. Paşinyanın təklifi. Bu göstərir ki, Ermənistan hər cür güzəştə getməyə hazırdır. Ermənistan üçün qorxulu vəziyyət də ona görə ki, Rusiya hakimiyyəti Azərbaycan hakimiyyəti ilə birlikdə Ermənistana qarşıdır. Ermənistana qarşı çox sərt bir kampaniya aparılır. Ermənistanın qərbə getmək istəyi həm Rusiya hakimiyyəti, həm Azərbaycan hakimiyyətini hədsiz dərəcədə narahat edir. Çünki bu regionda üç ölkədən ikisinin tam demokratikləşməsilə nəticələnəcək. Bu Azərbaycan hakimiyyətini hədsiz dərəcədə təşvişə salıb. Rusiya ilə birlikdə deməli bu cür addımlar atırlar. Pozuculuqla məşğuldurlar. Sülhün olmaması üçün hər şeyi eləyirlər. Gəlin açıq danışaq. Azərbaycandakı kleptokratik rejim üçün sülh lazımdır. Bu bir parametrdir də. Bu tip rejimlər üçün, məsələn, Rusiya həmişə, Rusiyada kleptokratik rejimdir, oğru rejimidir, həmişə qərbi ittiham eləyiblər, Ukraynanı və digərlərini. Bu cür rejimlərə düşmən lazımdır, düşmən obrazı lazımdır. Gecə gündüz oğurluqla məşğul olan adamlar lazım, gözlərindən diqqəti yayındırsınlar və güya ki, güya xalqın
deməli, mühüm məsələləri var xalqın taliyi ilə bağlı, gələcəklə bu olar o işlərlə məşğuldur. Düşmən var, ölkəyə düşmən münasibət göstərən qüvvələr var, ölkələr var. Bunlar sanki gecə gündüz bu işlərlə məşğuldular. Bunlar deyildilər 30 il ərzində torpaqlar işğal altında olanda. 700 min Azərbaycan vətəndaşı vagonlarda, çadırlarda, çox ağır vəziyyətdə yaşayanda Dubai'dan Londona qədər villalar alan, yüzlərlə villalar alan bunlar deyildi. Son dərəcə ağır, mürəkkəb, çətin vəziyyətdə yaşayıblar o 700 min Qarabağdan köçkün düşmüş Rusiya və Ermənistanın işğalçılıq planlarının həyata keçməsi nəticəsində 700 minə qədər Azərbaycan vətəndaşı Rusiyanın kömək ilə Ermənistan Azərbaycan ərazisini 20% işğal etməsində 700 minə yaxın Azərbaycan vətəndaşı köçkün vəziyyətinə düşdü. Fransa mətbuatı subut elədi ki, məhz həmin dövrlərdə Heydər Əliyevin qızı Sevil Əliyeva təkcə Fransada 52 milyon dollarlıq əmlak alıb. İlham Əliyevin ailəsinin mülkləri Dubai'dan Londona qədər gedib çıxır. Sayı yox, hesabı yox, hakimiyyətin müxtəlif nümayəndələrinin. Bunlar idi xalqın dərdini çəkən, xalqımızın nümayəndələri çadırlarda, o ağır vəziyyətdə yaşayanda. Çox darısqal şəraitdə, bir otaqlı mənzildə, 5-6-7 nəfər yaşayanda, hər cür zülüm çəkəndə. Heç onları düşünmürdülər, heç onları fikirləşmirdilər. Dünyanın hər tərəfində bunlar villalar alırdılar, evlər alırdılar, obyektlər alırdılar. Bax, kleptokratik rejimlərə həmişə düşmən obrazı lazımdır. İndi həm Ermənistan, həm də qərbdən deməli, düşmən obrazı düzəldiblər. Bugün də deputatlardan biri çox sərt, deməli, bizdə aşağı səviyyəli bir yazı, çox aşağı səviyyəli bir. Qərbi də tənqid eləmək olar. Amma bunlar yox əlbəttə. Bunların nə mənəvi haqqı var? Demokratiyanın düşməni olan adamlar, faşistcəsinə ölkədə insanlara münasibət göstərən adamların təbii ki, heç bir haqqı ola bilməz. Amma tənqiddirsə, onu da yəni zərurət varsa adam kimi eləmək lazımdır. Amma bunlarda adamlıq yox, mərifət yox, mədəniyyət yox, çıxıb ağızlarına gələn yazılar. Və dava, bunlar deyildi, qərbə daşıyan Azərbaycan xalqının deməli, sərvətlərini oğurlayıblar deyildi, Dubai'dan New York'a qədər evlər alan, bunlar deyildi. İlmar Məmmədiyarov var idi, onun oğlu, onun uşaqlarını harada yaşayır, Londonda, üzr istəyirəm, New York'da yaşayırlar, evləri vardı. Harada Manhattan'da, ən bahalı yerdə. Dünyanın hər yerində, qərbdə, qərbin banklarına doldurublar Azərbaycan xalqının pullarını, aparıb ora doldurublar. Azərbaycanın bir dəfə, nə idi onun adı? 2019-cu ildə hələ Fransiyanın münasibət yaxşı olanda Azərbaycan-Fransa, deməli, bu Ticarət Palatasının tədbirində Şahin Mustafa, bu vaxt İqtisadi İnkişaf Naziri, dedi, Azərbaycan 2,6 milyard dollar investisiya qoyub Fransaya. Təsəvvür eləyirsiniz. Hamıya bəlli idi ki, Fransa erməni pərəstidə. Birinci olurdu o vaxtı Fransaya o qədər bunlar vəsait qoyurdu, dedi, bütün günü Fransanı söyməyini məşğul. Bunlar deyildilər, Fransa hökumətlərinin ordenlər, o legion ordeni alanlar, o vaxt çox yaxşı münasibətləri var idi. Sən demək sonra bəlli oldu ki, sanki sonra biliblər ki, bu Fransa erməni pərəstidir. Bu qədər saxtakarlıq, bu qədər yalancılıq adamı sadəcə iyrəndirir. İndi durub qərbin ünvanına bu ittihamlar niyə səsləndirilirsə, səbəb o 5 apreldə Ermənistanla, yəni məsələ onda deyilə, qərb regiona gəlmək istəyir. Qərb regionun demokratikləşməsi üçün çoxlu planlar indiyə qədər rəli sürüb də, bu hamıya bəllidir. Avropa Şurasının Azərbaycan üzvü olub, tapdalayıblar, heç bir qayda qanuna uyğun hərəkət eləməyiblər. Beynəlxalq konvensiyaları pozublar. Azərbaycan şərt tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlığa cəlb olunub. Şərt tərəfdaşlığı proqramı gələcəkdə bu ölkələrin Avropanın üzvlüyü nəzərdə tutan, onun üçün yaradılmış proqramdır. Amma Avropa ilə sənəd imzalamadılar. Heç bir sənəd imzalanmayıb. Nəyə görə imzalanmayıb? Çünki yaxın olmaq istəmirlər. Digər tərəfdən öz cəmiyyəti ilə İlham Əliyev rejim Azərbaycan xalqı ilə savaş aparır. Nədir bu repressiyalar? Savaşdır da bu. Repressiyaya məruz qalanlar kimlərdir? İfadə hüququnu, söz mətbuat hüququnu, birləşmə hüququnu, nə bilim, sərbəst toplaşma hüququnu, digər siyasi, seçki hüququnu, müxtəlif hüquqlarını,
siyasi hüquqları reallaşdırmaq istəyən adamlardı repressiyə məruz qalanlar. Sadəcə adamlar gördüklərini danışdıqlarına görə, dediklərinə görə, yazdıqlarına görə, ölkədəki bu qanunsuzluğa, bu dərəbəyliyə, bu ədalətsizliyə itiraz elədiklərinə görə bu adamlar həbsxanadadılar. Azərbaycanda repressiyalar dayanmır, bu savaşdır. Bu İlham Əliyevin rəhbərlik etdiyi rejimin Azərbaycan xalqına qarşı apardığı savaşdır. Bunlar həm Azərbaycan xalqı ilə savaşır. Yüzlərlə siyasi məhbus var ölkədə. Və adamların, həbsə atılan adamların, nə bilim, bu sutqalığa atılan adamların sayı hesabı yoxdur. Bu savaşdır. Bu savaş maddi nimətləri əldə saxlamaq üçün, maddi nimətlərə yələnmək üçün, ölkənin sərvətlərini bunu daha yaxşı, rahat şəkildə qarət etmək üçün və bundan sonra da bu siyasəti davam etdirmək üçün aparılan savaşdır. Təbii ki, bunlar əbədi olaraq bu həyatı yaşamaq istədiklərinin bunlar sülhün olmasını istəmir. Çox təəssüflər olsun ki, Azərbaycan ona düşmən münasibət göstərən bir hakimiyyətin mövcud olduğu şəraitdə yaşayır. Hörmətli tamaşaçılar, sizə yenə müraciət edirəm. Söhbətlərimizin çox adama çatması üçün, çox adamların bu söhbətlərdən xəbərdar olması üçün artıq dərəcədə sizdən xahiş edirəm. Yayımı bəyənəsiz və paylaşasız. Hörmətli tamaşaçılar və izləyicilər, bir neçə məsələ haqqında da bir neçə məsələ ilə bağlı deyim, informasiyalar sizə çatdırım. Rusiya ilə Azərbaycan münasibətlərinin yaxın olmasının göstəricilərindən biri budur ki, Avtovaz Azərbaycanda avtomobil istehsalına başlayır. Üstəlik ona qarşı, deməli Rusiyaya qarşı çox sərt sanksiyalar var, həmin şirkətə qarşı da sanksiyalar var. Amma bunlar deməli, bu əslində bir xeyli məndə həm də simvolik bir şeydir. Yəni biz Rusiya iləyik, biz Rusiya ilə davam etmək istəyirik. Hər iki ölkədə olan bu kleptokratik rejimlər dünyaya mesaj verirlər ki, biz birlikdəyik. Başqa bir məsələni də qeyd edeyim sizə. Özbəkistanla da bu tip iş görülməsi nəzərdə tutulur, təsəvvür edirsiniz. Yəni, əlbəttə ki, Özbəkistan bizə yaxın xalqdır, məsələ onda deyil. Yəni. Amma nəyə görə Özbəkistanla, o tərəfdən Rusiya ilə, nəyə görə bizi bunlar inkişaf eləmiş dünya ilə Azərbaycanı yaxınlaşdırmır ki, biz inkişaf eləmiş. Türkiyədə nə qədər şirkətlər var da, Türkiyədə, qardaş Türkiyədə elə xeyli şirkətlər var. Ford'un məhz, Ford'un avtomobilləri istehsal olunur, nə bilim, başqa şirkətlərin məhsulları, elə onlarla işləyək də. Niyə? Bütün bunlar pis niyyətlərin göstəricisidir və eyni zamanda öz maraqları üçün eləyirlər. Nə üçün, məsələn, Özbəkistanla bunlar niyə işləməyə başlayıblar? Çünki Paşa Holding Özbəkistanda iş qurmağa başlayıb, böyük bir şey tikməlidir. Nədir bunun adı? Otel tikməlidir. 200 milyon dollarlı səfirli otel tikməlidir. Ona görə bunlar da deməli hesab edirlər ki, əl-əli yuyar, əldə özü prinsipinə hərəkət eləyək. Yəni, daha bu sənayedə daha öndə olan ölkələrlə işləmək zərurətdir, amma təəssüf ki, bunlar bax belə anormal qərarlar qəbul eləyirlər. Hörmətli tamaşaçılar və izləyicilər, sizə bir məlumatı da çatdırmaq istəyirəm. Deməli, bu Ədliyyə Nazirliyinə uzun illər ərzində İlham Əliyevin yaxın qohumu olan, bu qohum əqrəba hakimiyyətidir də, yaxın qohumu olan Fikrət Məmmədov rəhbərliyi eləyib. Məhkəmə sisteminin, Azərbaycanda məhkəmə sisteminin tamamilə hakim ailənin nəzarətinə keçməsi üçün, hakim ailənin məhkəmə sisteminə tam nəzarəti üçün çox böyük işlər görmüş adamdır. Böyük də pulların sahibi olub. Məhz İlham Əliyevin bu Fikrət Məmmədov qohumu orada uzun illər ərzində Ədliyyə Nazirinin müavini olub və indi də onu Konstitusiya Məhkəməsinə yola salıblar. Qocalar filan deməli evdir də o həm də. Yarım qocalar evli Konstitusiya Məhkəməsi, heç də həll eləmir Konstitusiya Məhkəməsi, nə həll eləyə bilər ki, ölkədə Konstitusiyaya baxan var. İlham Əliyev heç o Konstitusiyaya əməl eləmir, heç fikri də yoxdur. İndi bir məlumata rast gəldim ki, yeni nazir müşavirə keçirib, yığıncaq keçirib,
deməli. Bu icra məsələləri ilə bağlı, təsəvvür edirsiniz, icra işi ilə bağlı, məhkəmə qərarlarının iclası ilə bağlı islahatlar. Bu bir iğren sovet praktikasıdır da. Təzə adam gəlibsə onu reklam eləmək lazımdır ki, bu islahat aparacaq. Təsəvvür edirsiniz. Bu sovet, iğren sovet praktikası davam edir. Hörmətli tamaşaçılar, izləyicilər, sizə bir fövqəladə dərəcədə maraqlı bir məlumatı çatdırmaq istəyirəm. Mən bir müddət əvvəl sizə demişdim ki, Çingiz Mehdiyev adında birisi var. Bakı Şəhər Halqası əməliyyat şirkətinin idman əməliyyatları şöbəsinin rəisi. Deməli, bu adam 397 min pul uğurlayıb. Bunu təyin eləyiblər. Kim təyin eləyib? Yəqin ki, yadınızda da Amerikada öldü İlham Əliyevin korrupsiya ortaqlarından biri var idi, Azad Rəhimov. İlham Əliyev onu Gənclər İdman Naziri qoymuşdu və çox böyük, deməli, yeyintilər, idman ölkəsi proyekti böyük yeyintilər, həm də böyük yeyintilər üçündür, əlbəttə. Və bu Azad Rəhimov oğlu üçün şirkət yaratmışdı, Dedelar qrupdu. Səhv eləmirəmsə. Deməli, təsəvvür eləyirsiniz, oğluna şirkət yaradır və bu şirkətə çoxlu layihələr verilir. Tendersiz, filansız. Deməli, Gənclər və İdman Naziri idman obyektlərinin tikilməsi üçün tenderləri kimə verir? Oğluna. Təbii ki, hamısı bunların hamısı İlham Əliyevin tam nəzarət altında. Heç kim orada heç bir öz başınalığı ilə orada bir manat edə bilməz. Təsəvvür eləyirsiniz, Bu adam İngiltərə vətəndaşıdır. Azərbaycan xalqının puludur da, uşaqlarını göndərirlər, orada oxuyurlar, gözəl həyat yaşayırlar, təsə bilirsiniz Londonda. Deməli, bu Azad Rəhimovun oğlu, keçmişdəki bu Gənclər İdman Naziri, uzun illər Gənclər İdman Naziri olub, İngiltərə vətəndaşı. Deməli, atası oğluna deyir, bala, gəl, burada yaxşı işlər var. Tez buna şirkət filan yaradırlar. Ona görə o məmur kapitalizmi deməli anlayış yerənə bir kapitalizm haqqında o pis fikirlər deyiblər filan. Amma mən ilə kapitalist ölkəsində yaşayıram və bir xeylisində də olmuşam. Azərbaycanda kapitalizm öz inkişafında xeyli mərhələlər keçib və gəlib indiki mərhələdədir. Kim nə deyir desin, hələlik bundan yaxşı yəni idarə sistemi olmuyor. Bunlar hamısı kapitalist ölkələri hesab olunurdu. Bu Almaniyası da o birisidir, bu birisidir. O sovet vaxtında o yaramazlar damğa vurmuşdular. Oğlu İngiltərədə yaşır, o Britaniya vətəndaşı olub. Arif Rəhimov. Bunu çağırır Bakıya, gəlir bu çoxlu buna proyektlər verilir. Çoxlu proyektlər. Bu saxta bir yarış təşkilləmişdilər Avropa oyunları. Onda deməli buna çoxlu sayda deməli tender sözə tez bazar buna təşkil edirlər çoxlu deməli tikinti işləri verilir buna rayonlarda idman komplekslərinin tutmuş Bakıda müxtəlif deməli idman komplekslərinin idman qurğularının tikintisinə qədər idman obyektlərinin tikintisinə qədər çox böyük pullar axıdılır və bu deməli formula bir vaxtı həmin bax bu Arif Rəhimov, Azad Rəhimovun oğlu, Gənclər İdman Naziri Azad Rəhimovun oğlu, bu təyin olunur Bakı Şəhər Halqası deməli şirkətinin müdürü təyin olunur Arif Rəhim, Nazirin oğlu. Heç bir qayda qanun bunlar tanımır. Yəni, yağlı yerlərdə özümüz oturmalıyıq, nə qanun? Və o həmin o Çingiz Mehdiyev də bu özü təyin eləyir ora. Deməli, Bakı Şəhər Halqası əməliyyatlar şirkətinin idman əməliyyatları şöbəsinə təyin edilir bu Çingiz Mehdiyev. Və bir müddət sonra üzə çıxır ki, bu Çingiz Mehdiyev xeyli pulu mənimsəyib. 397 mini mənimsəyib. Gəlib bunlara deyib ki,
Bəs Seyşel adalarında bir şirkət var. Həm şirkət anasının adını açıb. Amma bunu belə təqdim eləyib ki, güya bu şirkət təcrübəlidir. Formula 1 yarışlarının deməli bu inkişafında keçilməsi sadə təcrübəsi var. Ağ yalan. Aydın məsələdir ki, bunlar onu təyin eləyəndə bilirdilər o kimdir. Belə adamları təyin edirlər pulları yemək üçün. Təsəvvür edirsiniz, 397 min pulu atır Seyşel adalarına. Anasının adına olan şirkətə. Uzun illər sonra bu məsələnin üstü açılır. Bu məsələnin üstü necə açılır? Bunun həyat yoldaşı açır bunun üstünü. Bunun Nərminə adında həyat yoldaşı olub, sonra ayrılıblar. Deməli, bu Çingiz Mehdiyev, ay cəmaat, bu Çingiz Mehdiyev gedib Amerikaya çıxıb. 2007-ci ildə, neçənci ildə? Gedib Amerikaya çıxıb. Amerikada başqa adla, deməli, bu oturmalı. Tamamilə başqa adla. Təsəvvür edirsiniz. Həyat yoldaşından ayrılır və sonra həyat yoldaşı başlayır bununla bağlı, deməli, məsələləri, şikayətlər eləmək. Həyat yoldaşı yayır bu məlumatları və nəticədə bunu güya məsuliyyət alırlar. Güya məsuliyyət ona görə ki, 397 mini yemiş adamı, mənimsəmiş adamı polis nəzarətinə verilməklə belə məhkəmə belə qərar çıxarır adam haqqında. Deməli, hansısa bu Toplum TV-nin, nə bilim, Abzas Medianın 3000-5000 bunların evlərinə pul atıb atıb, həbsxanaya atırlar. Amma burada bir 397 mini itirib, göndərib Seyşel adalarına. Onun haqqında deməli polisə, polis nəzarətinə verim haqqında qərar çıxarılır. Bax, belə deməli, vəhşicəsinə ölkə talanır. Azərbaycandakı bu kleptokratik rejim çox eybəcərdir və çox vəhşi bir kleptokratik rejimdir. Bax, belə vəhşicəsinə dağıdırlar ölkəni, talayırlar ölkəni. Bunlar necə sülh şəraitində yaşaya bilər? İlk növbədə Azərbaycan xalqı ilə. Və Arif Rəhimovla bağlı Azad Rəhimovun, keçmiş nazirin, deməli, oğlunla bağlı onu deyim ki, o müxtəlif ölkələrdə böyük layihələr həyata keçirir. Ölkədə atasının kömək ilə oğurlayıblar bunlar. Aydın məsələdir ki, çox yüksək səviyyədə də, Azaddan da yüksək səviyyədə bu şeylər razılığı verilməsi də eləyə bilməzdir. Təsəvvür edirsiniz, Səudiyyə Ərəbistanı unutmuş İspaniyanın Malaqasına qədər. Malaqa, deməli, böyük Pablo Picasso'nun vətənidir. Malaqada da bu tikinti işlər aparır. Bu Arif Rəhimov. Bax, bunlar beləcə ölkəni talayırlar, sonra da gedirlər başqa ölkələrdə. Səudiyyə Ərəbistanında, deməli, bu bir nəfərlə birlikdə Azərbaycanda, Bakıda eyni ünvanda, Sirazlı adında, Qeyd Sirazlı adında birisi ilə eyni ünvanda müəssislər, deməli, eyni dairədir bu, eyni deməli, dairədən olan adamlardır. Bu, Azad Rəhimovun oğlu, keçmiş nazirin o Arif Rəhimov, Səudiyyə Ərəbistanda 2-3 mərtəbəli kotteclər tikiblər, deməli, 100-ə qədər. Təsəvvür edirsiniz, necə qarət olunur ölkə? Nitsada da onun tikilləri var. Həmin o, belə məlumatlar ötən yayılmışdı, Arif Rəhimov, Fransanın cənubunda. Məhz ona görə bu tip materialların yayılmasında çox böyük rol oynayıb Hafiz Babalı, indi Hafiz Babalı həbsdədir. Oğru Arif Rəhimov azadlıqda dünyanın müxtəlif ölkələrini gəzir, dolaşır, kef eləyir. Amma onların deməli cinayət əməlləri haqqında yazmış Hafiz Babalı həbsxanadadır. Hörmətli tamaşaçılar, İki məsələyə diqqət göstərmək istəyirəm. Bunlar ABŞ və deməli, Türkiyə seçkilərlə bağlıdır. Birincisi, Türkiyədəki seçkilər. Bugün Türkiyədə seçkilər keçirilir. Bələdiyyə seçkiləri keçirilir. Mən açığı demişdim, yenə söz düşmüşdən deyim. Bax, Azərbaycanla deməli, Türkiyəni müqayisə eləyəndə çox pis şeylər üzə çıxır. Müəyyən müstəvilərdə, müəyyən parametrlər üzə müzakirlər. Biz qardaşıq, qardaş dövləti ilə qardaş xalqı. Amma tamam fərqli deməli siyasi sistemlər var. Bu necə qardaşlıq olur? Biz necə qardaş oluruq ki, bizdə fərqli siyasi sistemlər var? Bu
Sahtekarlık da ondan başka bir şey değil. Ve hislerle, bu insanların hislerle oynamaktan başka bir şey değil. Yani necə ola bilər? Biz kardeşiksa gelin kardeş olaq da. Yani bizim sistemlerimiz niye eyni olmasın? Bu necə kardeşlikdir? İlham Əliyev qəfil seçki keçirtti. Hiç bir deməli seçki kampaniyası keçirtmədi. Bir dəfə özünün nəzarətində bütün Yunan tərəflərin telekanallara çıxıb intervyu verdi. Amma Türkiyədə bələdiyyə seçkiləridir. Buna baxmayaraq Erdoğan, mən onu mənim qədər avtoritar hesab eləyirəm, bu tam əsas var belə deməyə. Amma ona baxmayaraq Erdoğan xalqın ayağına gedir. İlham Əliyev hiç vecin almadı xalq. Bu sonuncu deməli qəfil seçkiləri vaxtı. Erdoğan, yəni Türkiyədə oyun seçkin üstü qalıb da, hələ qalıb, şükürlər olsun ki, qalıb qardaş ölkədə. Və Erdoğan xalqın ayağına gedir, mitinglər keçirir, xalqla görüşür ən müxtəlif yerlərdə. İlham Əliyev bir yerdə gedib xalqın bir hissəsinin qarşısına çıxıb heç nə demədi. Amma Erdoğan xalqın ayağına gedir. Erdoğan xalqdan səs istəyir. Arzu edirəm ki, Türkiyədəki bu seçkilər, qardaş ölkədə keçirilən bu seçkilər Türkiyənin gələcək inkişafına töhfə verən seçkilər kimi tarixə düşsün. Və sonda, mən üzr istəyirəm, deyəsən bugün biraz çox danışdım. Sonda ABŞ-dakı seçkilərlə də bağlı bir neçə kəlmə demək istəyirəm. Çünki ABŞ dünyanın hələ də ən qüdrətli, ən böyük ölkəsidir. Bəzi nominal göstəricilərə görə də, yəni iqtisad cəhətdən ən böyük potensial olan ölkədir. Dünya siyasətinə təsiri xeyli var, çoxdur və təbii ki, bütün dünyanı oradakı seçkilər maraqlandırır, narahat eləyir. Bütün dünya ən çox ABŞ-da seçkilər olanda, yəni başqa ölkələrdən ən çox maraq, yəni ABŞ-dakı qədər heç bir ölkə prezident seçkiləri vaxtı maraq olmur. İndi bildiyiniz kimi yenə də qarşılaşırlar faktı ki, yəni primerizlər keçib və Biden indiki prezidentlə deməli bu populist və demagog, mən bir mənalı şəkildə onu populist və demagog adlandırıram bu Trump'ı. Düz, mən o fikirdə deyiləm ki, tarixi şəxsiyyətdir Biden. Amma onunla müqayisədə müsbət adam. Müsbət nə mənada müsbət adamdır? Yəni, proqnozlaşdırılan adamdır, siyasətin içində olmuş adamdır, siyasi etiketi bilir, siyasətin, deməli, o kriteriyalar, standartlar var üçün praktiki siyasətin nə olduğunu bilir. Təcrübəsi çoxdur Biden'ın. Deməli, Biden'la bağlı sizə maraqlı bir şey deyim. Deməli, 1988-ci ildə onlarda seçki olanda, o vaxt onun 46 yaşı olmuşdu, səhv eləmirəmsə, seçkiyə girmişdi. Amma seçkidən vaxtından tez çıxmışdı. Çox, deməli, maraqlı bir faktdır bu. Yaxın günlərdə mən buna rast gəlmişəm. Başlıca səbəb olub onun, deməli, Böyük Britaniya liberalistlərinin liderinin bir çıxışından plagiat hesab eləyiblər, onun bir çıxışını. Deməli, o vaxt böyük Nikolov səhv eləmirəmsə, onun bir çıxışı olub, həmin çıxışı təkrar eləyib, öz çıxışını, amma öz fikirləri kimi, öz çıxışı kimi Biden təkrar eləyib və bunun üstə açılıb, yeri gəlmiş, hətta Almaniyada məsələn bir müddət əvvəl müdafiə naziri məsələn istifa verdi. Qərbdə belə məsələlərə çox ciddi yanaşırlar. Plagiat məsələ çox maraqlıdır. Belə hədsiz sərt münasibət var. Və nə qədər adamlar indiyə qədər vəzifədən gedib. Və Biden çəkilir. Amma Biden çox uzun illərin senatorudur. Çox uzun illərin. Siyasətçi tipi etibarilə üstün adamdır. Bu Trump siyasətçi kimi yetişmir, bu biznesdən gəlib, çox
Mənim üçün təəccüblüdür ki, böyük ənənələr olan bir ölkədə belə bir populist və demagog gəldi prezident oldu və ciddi bir uğur da qazanmadı. Heç normal bir hökumət də formalaşdıra bilmədi əslində. Amma başlıca rəqibi də indi. Bu yaxınlarda deməli, sorğular göstərdi ki, 45% deməli Biden'dı. Biden onu keçib, 45% Biden'dadır. Sorğulara görə 44% də bu Trump'dadır. Təsəvvür eləyirsiniz, İlham Əliyev özünə 92% yazdırır. Diktatura rejimlərində, o eybəcər rejimlərdə adətən belə olur. ABŞ-dakı həyatla, Azərbaycandakı həyatı müqayisə eləmək olarmı? ABŞ vətəndaşlarının deməli, maddə həyat şəraitini, Azərbaycan vətəndaşlarının maddə həyat şəraitini müqayisə eləmək olarmı? Təbii, heç bir əsas yoxdur. Orada indiki prezidentin reytingi 45%-dir, keçmiş prezidentin 44%-dir. ABŞ ona görə belə qüdrətli dövlətdir. ABŞ azadlıqlar ölkəsidir gerçəkdir. Və bu ABŞ-dakı seçkilərlə bağlı sizə bir neçə faktı demək istəyirəm. Təsəvvür edirsiniz, çox sərt deməli ABŞ-da qaydalar müəyyənləşdirilib. Birinci onu deyim ki, o Azərbaycandır da, cəngəllikdir Azərbaycan. İlham Əliyevin kefinə vaxtı sir götürür, seçki təyin edir. ABŞ-da 1846-cı ildə seçkilərin keçirilməsinə bağlı qanun qəbul olunur, belə də qüvvədədir. Təsəvvür edirsiniz. 1846-cı ildə ABŞ-da qanun qəbul olunub. Seçkilər nə vaxt keçirilsin, həmin qanun hələ də qüvvədədir. Heç kim toxunmayıb, heç kim dəyişdirməyib, o qanun üzrə seçkilər keçirilir. Deməli, bir neçə gün bundan əvvəl Biden, Trump, üzr istəyirəm, Biden, Obama və Bill Clinton, keçmiş prezident, bunlar demokratlardır, bir kampaniya keçirdilər. ABŞ qanunvericiliyinə görə seçki kampaniyası vaxtı pul toplamaq olar. Amma 2800-dən artıq çox sərt şəkildə o deməli o məsələ tənzimlənir, o proses tənzimlənir. 2800 dollardan. Yəni mənim pulum çoxdur, filan kəs istəyirəm, ona 10 milyon verdim, yoxdur belə şey. 2800 dollar. Ondan artıq sən pul verə bilməzsən, pul köçürə bilməzsən. Təsəvvür eləyirsiniz? Üç, deməli, bir indiki prezident, iki keçmiş prezident toplaş, deməli, bir tədbir keçiriblər bir neçə gün bundan əvvəl. Yenə deyirəm, Biden, Obama və Clinton və xeyli pul toplayıblar. 20, təxminən 26 milyon dollar pul toplayıblar. Təsəvvür eləyirsiniz. Amerika belə ölkədir. Kim onları nə qədər tənqid edir eləsin? Təbii ki, ABŞ, elə mənim özüm də çox bəzi məsələlərlə bağlı son dərəcə tənqidi münasibətim var. Çünki heç də həmişə o ideallara heç də sədaqətli olmayıblar. Çox təəssüflər olsun ki, Azərbaycan hakimiyyətinə də az dəstək verməyiblər. İndi Azərbaycan hakimiyyəti onların payını verir. Belə də olmalıydı. Deməli, bunlar 26 milyon pul toplayıb. Bu məsələlər çox sərt şəkildə tənzimlənir ABŞ-da. Və bir maraqlı faktisini diqqətinizə çatdırım. 2020-ci il seçkilərində, fikir verin siz, 2020-ci il seçkilərində kim idi prezident? 2020-ci il seçkilərində prezident Trump idi. Kim prezident deyə iddia eləyirdi? Joe Biden iddia eləyirdi. Deməli, həmin kampaniya vaxtı, Biden 952 milyon dollar pul toplaya bilmişdi. Amma milyarder Trump 601 milyon. Yəni, qaydalar bu qədər sərtdir. Mən Trumpam, mən milyarderəm, mən 1 milyard qoyuram. Yoxdur belə şey. Əlbəttə, Azərbaycanla heç bir müqayisədən söhbət gedə bilməz. Azərbaycan gerçəkdən cəngəlliyə çevrilmiş bir ölkədir. Çox təəssüflər olsun ki, belədir. Mən yenə sizdən xahiş edirəm. Bu yayımı bəyənin, paylaşın. Bununla mən bugünkü söhbətimi bitirirəm. Çox sağ olun. Sizə təşəkkürüm bildirirəm və elə sonda yenə də düşmənlərin
Azərbaycan xalqına qarşı apardığı kampaniyalar vaxtı soyqırma məruz qalmış, düşmən gülləsinə tuş gəlmiş, ərazi bütövlüyümüz uğrunda müharibədə, müharibələrdə, savaşlarda şəhid olmuş bütün vətəndaşlarımıza Allahdan rəhmət diləyirəm. Çox sağ olun, salamat qalın.